Direktor sinifin bağlanmaması üçün valideynlərdən pul tələb edir. Etiraz edən valideynləri hədələyir. İddiaları paytaxtın Sabunçu rayonu 170 saylı orta məktəbinin 2D sinifinin valideynləri səsləndirib. Valideynlər deyir ki, məktəb rəhbərliyi üzürlü səbəbdən kiçik summativ qiymətləndirmə yazmayan şagirdlərin yenidən kesiqə yazması üçün də eyni addımı atmaqdan çəkinmir. İddialara görə direktor sinif rəhbəri ilə münasibətlərinin yaxşı olmadığından 2D sinifinin həm şagirdlərini, həm də valideynlərini cəzalandırır. Paytaxtın Sabunçu rayonundakı 170 saylı orta məktəbin qarşısındayıq. Məktəbin 2D sinif valideynləri iddia edir ki, onlara heç bir xəbərdarlıq olunmadan övladlarının təhsil aldığı 2-ci D sinifi artıq bağlanır. Direktor bununla bağlı qərar verib, amma nə valideynlərə xəbərdarlıq edib, nə də digər məsul şəxslərə. Valideynlər iddia edir ki, onlar həm məktəbdəki təhsildən, həm də sinif rəhbərlərindən kifayət qədər razıdırlar. Bağlanma səbəbləri isə məlum deyil. Məktəbimizdə haqsızlıqlar olur. Sinifimizi bağlamaq istəyirlər. Şikayətim Ülviyə Aslanova, məktəb direktoru. Şikayətim Aynur Musayeva. Bizim sinifi bağlamaq istəyirlər. Biz öz müəlliməmizi istəyirik. Sinif rəhbərimiz Vüsalə Qasımova. Biz öz müəlliməmizdən çox razıyıq. Mən necə direktora pul verim ki, o məndən pul istəyir, uşaqlarımın KSK-larını verməkdən ötürü. Valideynlər problemin həlli üçün müvafiq qurumlara müraciət etdiklərini də deyir. Dəfələrlə gedirik idarəyə, şikayət edirik. Bizə köməklik eləmirlər və hətta direktora gedib sözümüzü deyəndə imkan vermir, polis çağırır, bizə hədə qorxu gəlir. Deyir ki, gedin hara deyirsiniz deyin, mənim adamım var, idarədə də var adamım. Bizim direktor bizim sinifi bağlamaq istəyir ki, bizi polislə hədələyir. Deyir ki, kimə deyirsiniz deyin. Dəfələrcə idarəyə şikayət etmişik. İdarə hətta bizim şikayətlərə baxmır. Sorğumuza cavab olaraq 170 nömrəli tam orta məktəbdən bildirildi ki, 2D sinifində 3 şagird fevral ayından etibarən təhsildən yayınır. İl yarım ərzində şagirdlər dərsə gəlmədiyi üçün heç bir KSQ-də iştirak etməyib və qiymətləndirilməyiblər. Uşaqların davamiyyət problemlərinə görə dəfələrlə valideynlərinə xəbərdarlıq olunub. Uşaqların təhsildən yayındırılmasının qarşısının alınması üçün Sabunçu rayon icra hakimiyyətinin yetkinliyi yaşına çatmayanlarla iş komissiyasına və Sabunçu rayon polis idarəsinə rəsmi məktub göndərilib. Digər iddialar əsassız və böhtan xarakterlidir. Bakı Şəhər Təhsil İdarəsindən isə bildirildi ki, qeyd edilən məsələ ilə bağlı araşdırma aparılacaq, nəticəsi barədə ictimaiyyətə məlumat veriləcək. Sevinç Vaqif qızı, Vüsal Hüseynov, Xəzər xəbər.